Deməli, Şuşanın Sığınaq kəndindən hamımızı salamlayırıq. Bizim bu günlər təyinatımız buradır, amma İTOK'da gedirik Şuşanın özünə. Oradan da salamatçılıq olar, sağ salamatçılıq olar, hər şey yaxşı olacaq. Hər şey. O da 100% olacaqdı, yəni o sözlərə inanın. Şəhid olaraq o zirviyə ucalarıq deyə bilmərəm, amma yəni o da olsa bu video əlinizə keçsə, bilin ki, yani biz burada olmağımızla, biz burada işlerden olmağımızla fəxr edirik. Yani özümüzle fəxr edirik. Bəlkə də yani həyat boyu, mən hansısa bir hərəkətimlə fəxr edəməmişəm. Amma həqiqətən də... Məndə də nə dəxli var deyən qaqaşda. Həqiqətən də yani burada olmaq adama başqa cürə.